oktyabrın 4-ü Bakı İdman Sarayında Azərbaycan Yazıçılar Birliyinin sədr müavini 525-ci qəzetin baş redaktoru Rəşad Məcidin poeziya saatı keçirilib. Milli kitab satış sərgisi çərçivəsində keçirilən görüşdə çıxış edən Rəşad Məcid qeyd edib ki, ötən il sentyabrın 27-sində başlayan vətən müharibəsində qazanılan böyük zəfər xalqımızın doğma torpaq, yurt həsrətinə son qoydu. Azərbaycan tarixinə qızıl hərflərlə yazılan o narahat, çətin və məsuliyyətli günlərdə hər birimiz cəbhədən gələn xəbərləri, xüsusilə də Respublika Prezidenti Ali Baş Komandan İlham Əliyevin Twitterdəki statuslarını izləyirdik. Rəşad Məcid ordumuzun qüdrətini, döyüş ruhunu, eləcə də xalqımızın sarsılmaz birliyini, doğma yurdu, torpağı uğrunda mübarizə əzmini bütün dünyaya nümayiş etdirdiyi o qürur verici günlərin ən təsirlisinin məhz oktyabrın 4-ü olduğunu vurğulayıb. Bildirib ki, həmin gün Ali Başkomandan xalqa müraciətində ilk müjdəli xəbəri Cəbrayılın azad olunmasını elan etdi və düşmənin müqəddəs şəhərimizi murdarladığını ürək ağrısı ilə qeyd etdi. Prezidentin Şuşanın müqəddəs şəhər adlandırması bütün xalqımızı həm kövrətdi, həm də haqlı savaşımızın mütləq qalibiyyətlə başa çatacağına əminlik yaratdı. Cari ilin 12-13 may tarixlərində Şuşada keçirilən Xarı Bülbül festivalında iştirakını xatırladan yazıcı Şuşa xatirələrindən bəhs edərək ölkəmizin mədəniyyət incisi haqqında 1979-cu ildə qələmə aldığı Cıdır Düzü adlı şeirinin Şuşaya həsr olunan ilk şeiri olduğunu nəzərə çatdırdı. Deyirəm, dünyada sevgi tapılmaz, xalqımın torpağa sevgisi kimi bu yurt yaddaşımda qalacaq mənim tarixin möcüzə sərgisi kimi. Sonra müəllif Xarı Bülbül festivalı çərçivəsində qələmə aldığı şeiri səsləndirdi. Ruha qanat verən sirli məkandır, biri beşədəndir, güc artırandır, qoşundur, əskərdir, ordudur Şuşa. Qoynuna hər gələn yüz xəyal eylər, kənarda qalanlar qeylüqal eylər. Birini coşdurar, birini lal eylər, tilsimdir, ofsundur, cadudur Şuşa. Tədbirdə çıxış edən Şahbaz Xudoğlu, milli yazıcıların tanıdılması, gənclərdə şeirə, kitaba marağın artırılması və digər istiqamətlərdə gələcək perspektivlərdən söz açdı. Yazıcılarla naşirlərin və kitab evlərinin birgə fəaliyyətinin əhəmiyyətindən söz açan Natiq bu istiqamətdə dəstəyinə görə Rəşad Məcidə təşəkkürünü ifadə etdi. Sonra Rəşad Məcid Səbəbi Sənsən adlı kitabından bir sıra şeirlər səsləndirib. Bilmədim iblissən ya mələk qadın, ətri gözəlliyi çiyərək qadın, bir də gəlməyəcək sənin tək qadın, nə mənim dünyama, nə bu dünyaya. Tədbir çərçivəsində Rəşad Məcidin 80-ci illərin ikinci yarısında gənc yaşlarındaykən yazdığı və o dövrün abu havasını özündə əks etdirən Yastıq adlı şeiri və digər şeirləri də böyük maraqla qarşılanıb. Tədbirdə gənc şair Gülnar Ümid müəllifin bir sıra şeirlərini ifa edib. Daha sonra Rəşad Məcid, Məmməd Araz'ın Bir Axşamın Balladasını epigraf kimi seçib yazdığı İlahi Qəlbimə Bir Sevgi Göndər şeirini səsləndirib. Səsində bir sevda nəfəsi yoxdur, İlahi Qəlbimə Bir Sevgi Göndər. Bu qaya təşliyin hal əllərimdən bir parça sevgini nəmərə döndər, bir parça sevgi ilə qanatlanım mən. Sevgisiz elə bir daşa dönmüşəm. Tufandım, sönmüşəm, oddum, sönmüşəm. Mənim ürəyimin bu soyuqluğu bir büküm sevgiyə qısıla bilmir. Mənim baxışlarım, göz sayıqlığım bir gözəl gözündən odala bilmir. Görüşün sonunda müəllif kitablarını imzalayaraq tədbir iştirakçılarına hədiyyə edib. Nigar Abbasova, 525-ci kanal.